Sualımız elə qısadır. Qarabağda nə baş verir? Qarabağda baş verəndən bütün Azərbaycan cəmiyyətini narahat edir. İlk başdan belə görsənir ki, ta ki Rusiyanın, Rusiyadan gələn məlumatlara görə, mətbuata çıxan məlumatlara görə, hər şey Azərbaycanın xeyrinə kimi görsənir. Yəni, Rusiyanın Xarici İşlər Naziri, Nazir Sergey Lavrov, Aslamayla çıxış elədi ki, müzakirə olunan məsələ mərhəllə hər variantıdır, ki, Azərbaycanın maraqlarına cavab verən. Və onun ardınca da Azərbaycan Xarici İşlər Naziri geniş açıqlamayla çıxış elədi ki, və şərh elədi ki, mərhələ hər variantı nə deməkdir? Dağlıq Qarabağın ətrafındakı rayonlar Azərbaycana qaytarılır, əhali yerinə qayıdır. Dağlıq Qarabağın özünə Azərbaycanlılar qayıdır. Dağlıq Qarabağın Azərbaycanlı erməni icmaları öz aralarında məsələni həll edirlər və ondan sonra müəyyən bir dövrdən sonra Azərbaycanın ərazi bütövlüyü çərçivəsində Dağlıq Qarabağın statusu müəyyənləşir. Yəni tam birə baxanda Azərbaycanın maraqlarına uyğun bir mövqedir. Amma bu bir tərəfdən reallığa gələndə Ermənistan Dağlıq Qarabağda istədiyini eləyir. Ermənistanın Xarici İşlər Naziri açıq şəkildə, hətta Rusiyanın Xarici İşlər Nazirinin dediyi açıqlamaya qarşı çıxır. Və belə bir təsəvvür yaranır ki, Ermənistan hər şeyi həll eləyibdir və Rusiyanın Xarici İşlər Naziri olsun və yaxud da Amerikanın hansı da diplomatı olsun, Qərbin hansı nümayəndəsi olsun, onların dedikləri mənasız bir şeydir. Belə bir görüntü yaranır ki, reallıq baxımından yanaşsa, Dağlıq Qarabağda Ermənistan istədiyini eləyir, istənilən proseslər Ermənistan istədiyinə uyğun gedir, onlar özlərinin qondarma seçkilərində keçirirlər, dünyada mesaj göndərirlər və tam elə bir ki, müstəqil bir subyekt kimi, dırnaq arası dövlət kimi fəaliyyətlərin göstərirlər. Ona görə də, bax, bu ciddi şəkildə narahatçılıq doğurur ki, burada nədir, ermənilər nəyə arxayındılar? Rusiyanın Xarici İşlər Naziri, Rusiyanın rəhbərliyi Azərbaycan cəmiyyətini aldatmaq üçün bu cür açıqlamalar verir. Və Azərbaycanın Xarici İşlər Naziri də onlardan həmfikirdir, eyni oyunu oynayırlar, Azərbaycan cəmiyyəti arxayın salırlar. Çünki həddini artıq çox vaxt keçirdi. Yəni, 30 ilə yaxınlaşır işğal tarixləri. Bu vaxt ərzində artıq işğala dözmə mümkün deyil. Nədir Azərbaycanın planı? Yəni, biz xarici ekspertlərin də fikirlərini oxuyuruq, hər kəs hər yerdən deyir ki, məsələ Azərbaycanın xeyrinə həll olunacaqdır, beynəlxalq hüquq Azərbaycanın tərəfindədir, amma nə vaxt həll olunacaqdır bu? Hadisələr nəyə doğru gedir? Doğrudan da Rusiyanın iştirakı ilə, Amerikanın razılığı ilə hansısa bir variant var, Ermənistan ona məcbur edəcəklər, yoxsa yoxdur. Yoxsa Ermənistanın maraqlarına uyğun məsələ öz həllini tapacaqdır və yaxud Ermənistanın maraqlarına uyğun olaraq baxmış ki, aldadıcı şəkildə məsələləri uzadırlar. Yəni, mən şəxsən mənim qənaətim ondan ibarətdir ki, Azərbaycan cəmiyyətini aldatmaqla məşğuldurlar və beynəlxalq qurumlarda bilirlər ki, Ermənistanın arxasında dayanan beynəlxalq qurumlarda bilirlər ki, bu məsələdə bir mənalı şəkildə Ermənistanın maraqları təmin olunmalıdır, Ermənistanın xeyrinə həll olunmalıdır. Bu mövqədən yanaşırlar məsələyə. Yəni, burada Rusiyanın maraqları var ki, Ermənistanın vasitəsilə regionda mövqəyini bir daha gücləndirsin. Burada tutaq ki, Amerikanın maraqları var ki, Ermənistana girsin və Ermənistana girəndən sonra Ermənistan-Rusiya vasitəsilə Ermənistan və Azərbaycan vasitəsilə Mərkəzi Asiya girsin, Orta Asiya, Mərkəzi Asiya nəzarətə götürsün. Yəni, aydındır burada. Rusiyanın, Amerikanın maraqları aydındır. Burada Azərbaycan məsələni nə cür həll edəcək, necə həll edəcəkdir? Hətta burada Türkiyə kimin tərəfində olacaqdır? Türkiyə burada NATO-nun, Amerikanın mövqələrinin, maraqlarının ifadəçisi olacaqdır, yoxsa Azərbaycanın Dağlıq Qarabağ məsələsində mövqəyi müdafiə edəcəkdir. Bax, belə bir mürəkkəb bir situasiyadır və hesab edirik ki, bu şəkildə məsələnin davam etdirilməsi, uzadılması qətiyyən Azərbaycanın maraqlarına cavab verir. Siz diplomatlar məsələsində toxundunuz. Bildiyiniz kimi, yaxın günlərdə də ABŞ-ın bir neçə senatı, ştatının senatı Dağlıq Qarabağın müstəqilliyini tanıdı. Bax, bu istiqamətdə nələr etməlidir Azərbaycan? Ermənilər artıq bu dövr üçün, ermənilər hesab edirlər ki, müharibənin məsələnin birinci mərhələsini həll ediblər, Dağlıq Qarabağı işğal ediblər, ətrafındakı rayonları işğal ediblər. İndi ikinci mərhələni onlar 1994-cü ildən başlayaraq, hesab edirək ki, yeni mərhələ başlayıb və əsasən də 90-cı illərin sonlarından konkret şəkildə o ikinci mərhələnin özlərinin aləmində, ikinci mərhələnin vəzifələrini yerinə yetirməyə başladı. Bu da ondan ibarətdir ki, birinci mərhələnin nəticələrini Azərbaycan cəmiyyətinin dövlətini qəbul etdirmək, bunun üçün xalq diplomatiyasından fəal şəkildə istifadə edirlər. Yəni, bu bir başqa bir mövzudur. İkincisi isə beynəlxalq birlik, ayrı-ayrı dövlətlər
Dağlıq Qarabağ deyilən qondarma qrupun müstəqilliyini tanısınlar. Ki bu yəni ikinci mərhələnin ikinci istiqaməti bundan ibarətdir. O istiqamətdə fəaliyyətlərini göstərirlər, bir neçə təşkilatlara çıxırlar, müxtəlif təbliğat formalarını istifadə edirlər. Vaxtaşırı görürsüz biz də eşitdik ki, falan yerdə təxribat baş verir, Dağlıq Qarabağın adı falan yerdə getdi. Falan sərgidə Dağlıq Qarabağ ayrıca bir bəlkə stendən çıxış elədi və yaxud artıq ciddi şəkildə onların deməli hədəfi Amerika Birləşmiş Ştatlarıdır. Bilirsiniz ki, Uruguayda 1965-ci ildə Uruguayın qərarı ilə başlayan qondarma erməni soyqırımı tanınması prosesi oradan başlamışdı. Sonra da ki, Amerika'ya onları girişdirir, Amerika Birləşmiş Ştatlarının ştatlarına girişdirilər. 49 ştat artıq tanıyıbdır Amerikada o qondarma soyqırımı. İndi həmin istiqamə, həmin ssenari, çünki əlaqələri var orada, ələ aldıqları, pulla ələ aldıqları, başqa vasitələrlə ələ aldıqları, deyək ki, kongresmenlər var, senatlar var, ştatlarda fəaliyyət göstərən, təsir göstərən şəxslər var, rəhbərliyə gələn adamlar var, ermənilərin pulu ilə seçkilərdə iştirak edən adamların onların vasitəsilə artıq ştatlarda başlanır o prosesi və sonuncu deməli bir daha ştatda qəbul elədi və 10-cu ştat oldu artıq. Amerikada 10 ştat Dağlıq Qarabağda qondarma rejiminin müstəqilliyini tanıyır və hətta qərarın sonunda da belə qərar qəbul edirlər ki, deməli Amerika Birləşmiş Ştatlarının rəhbərliyi bu məsələyə diqqət yetirməlidir və oradakı yaranmış qurumun müstəqilliyin tanınması ilə bağlı mövqeyini bildirməlidir. Yəni müraciət edir artıq mərkəzi administrasiyalarda administrasiya müraciət edir. Yəni bax bu ermənilərin apardığı bir siyasətdir. Mən isə bilirəm ki, planlı şəkildə onlar işlərini görürlər və beynəlxalq səviyyədə onlara dəstək var. Deyək ki, açıq şəkildə ayrı-ayrı dövlətlərin dəstəyi var, beynəlxalq təşkilatların dəstəyi var, gizli şəkildə hansısa mason təşkilatların dəstəyi var. Amma ortada olan nəticədə, hər şeyə nəticəyə görə qiymət verilir. 15 il bundan əvvəl biz haradaydıq, ta ki 2005-ci ildə biz haradaydıq, 2005-ci ildə Azərbaycan diplomatiyası haradaydı, indi Azərbaycan diplomatiyası haradadır, hansı məsələlər müzakirə olunur. Ona baxanda, irəliləyişə baxanda, nəticələrə baxanda görürük ki, ermənilər çox rəliyə gedirlər. Artıq 2005-ci ildə Dağlıq Qarabağdakı qondarma rejiminin, hansısa rejimin, ki hansısa dövlət tərəfindən tanınması heç gündəmə gələ bilməzdi. Ağılı sıxan bir şey deyildi. İndi artıq o məsələ gündəmə gəlir. O dövrdə 2005-ci ildə Amerika Kongresində ermənilərin maraqlarını müdafiə edən kongresmenlər vardı. Frank Palloni vardı, Joe Holland vardı, Adam Schiff vardı, digərləri. Onlar özləri şəxsi müraciətlə, bəyanatla müraciət edirlər. Yəni, indi də onlar müraciətlərini davam etdirirlər. Yəni, o səviyyədə idi 2005-ci ildə, məsələn, 15 il deyirəm də. İndi hansı səviyyədə artıq görünən ştatlar rəsmi qaydada tanıyırlar. Ona görə də biz bu məsələnin hamısına düzgün qiymət verməliyik, özümüzü aldatmamalıyıq və yaxud Azərbaycan cəmiyyətinin aldadılmasında nə Azərbaycan dövləti, nə Azərbaycanın qeyri-hökumət təşkilatları, siyasi partilər iştirak etməməlidir, ekspertlər iştirak etməlidir, aydın deməlidirlər hər şeyi. Məsələnin mahiyyəti bundan ibarətdir ki, bu məsələlərdə biz uduzuruq və getdikcə də, vaxt keçdikcə də bizim hərbi əməliyyatları başlamamız çətinləşir. Ona görə çətinləşir ki, dünya artıq bunları yaxmasın üçün, deyək ki, müxtəlif ölkələrin kongresmenlərini, deputatlarını dəvət edirlər, gelirlər, gəlirlər. Biz adı qoyuruq qanunsuz səfər, qara siyahıya salır, amma bunlar işindədirlər. Bunlar işindədirlər. Onu görürlər. Bunun da hər yolu müharibədir, başqa bir yolu yoxdur. Müharibəni də vaxt keçdikcə başlamaq bizim üçün çətin olacaq. Bunu hər kəs bilməlidir. Akif bəy, Paşinyanın Şuşaya səfəri, ümumiyyətlə Dağlıq Qarabağa səfəri və Xarici İşlər Nazirliyinin yenə verdiyi bəyanat. Yəni, bu bəyanatlarla hara qədər? Dediyimiz məsələnin, o mövzunu davam elətdiririk ki, yəni Paşinyanın və digərlərinin Dağlıq Qarabağa elədikləri qanunsuz səfərlər, orada özlərini göstərmələri, hətta bu son səfərdə bilirsiniz ki, özü də hərbi formaya oxşar bir forma geyinmişdi, amma həyat yoldaşı Akopyan tam sırf hərbi paltar geyinmişdi. Yəni, bax, bu onunla bağlı bir mənalı şəkildə bildirməliyik ki, düzdür, bu erməni təbliğatıdır. Azərbaycan cəmiyyətində bir öldürücü təsir eləmək istəyirlər. Və mən həmişə də demişəm, bəzən mən həmişə onun əleyhinə olmuşuq ki, Azərbaycan mətbuatında onların bu hərəkətlərin geniş şəkildə verilməsi onların məqsədlərinə xidmət edir ki, Azərbaycan cəmiyyətinə çatdırırlar bu mövqələri bununla ki, baxın, görün, bax, budur, bu vəziyyət bundan ibarətdir, biz buranın sahibiyik. Biz hətta hərbi hazırıq, o Dağlıq Qarabağdakı qondarma rejimin seçkilərindən sonra yeni rəhbərliyin nümayəndələri Azərbaycan hədəri edirlər ki, əgər
başlasanız biz yine de qalib gələcəyik, yine de sizi məğlub edəyərik. Azərbaycan qarşı Dağlıq Qarabağın qondarma rejimi rəhbərləri hədiyyə ilə çıxış edirlər. Yəni o həmin o məsələdir ki, həmi deyək ki, beynəlxalq birliyə göstərmək istəyirlər ki, bura bizim ərazimizdir, bura bizim nəzarətimizdən və istədiyimiz vaxt gedirik ora. Məsələn, bu tərəf var. Düz orada bir daxil auditoriya işləmək də var. Çünki Paşinyanın Ermənistanda vəziyyəti o qədər də yaxşı deyil. Yəni, erməni mətbuatını diqqətlə izləyirik. Çoxlu suallar var. Orada da narazılıq var. 2 il bundan əvvəl hakimiyyətə gəlibdi. Və ondan tələb edirlər ki, 2 il demişdin ki, mən gəlib Qarabağ məsələsini həll edəcəm. Nə irəliləyiş var? Hansı məsələ müzakirə olunur? Çünki Rusiyanın Xarici İşlər Naziri deyir ki, mərhələli hər variantıdır, bu Azərbaycanın xeyrinə olan variantıdır. De görə sən bunu müzakirə edirsən, yoxsa yox. Hələ indiyənə qədər Xarici İşlər Naziri buna Stakaniyar açıqlama verir, amma Paşinyan o məsələ ilə bağlı açıqlama verir. Və Ermənistan cəmiyyəti onun üzərinə gedirlər bundan bağlı. Müxalifət onun üzərinə gedir ki, sən erməni cəmiyyətini aldatmaqla məşğulsan. Sən heç bir iş görmək istəmirsən, hətta deyirlər ki, sən öz hakimiyyətini saxlamaq üçün Azərbaycana satılmışsan. Azərbaycanın torpaq güzəşdə gedirsə, mərhələli hər variantı ilə. Yəni, bax, o da, belə pres də var onun üzərində, Paşinyan üzərində, Ermənistanın daxilində. Ola bilər ki, onu güngürləşdirmək üçün bu səfərləri edir, özünü göstərmək üçün. Amma digər tərəfdə biz özümüzü ondan aldatmamalıyıq və yaxud ona uymamalıyıq kimi, hə, bu daxil siyasətə yönəlibdir. Reallıq dünyanın gördüyü budur ki, Ermənistanın rəhbərliyi açıq şəkildə gedir, hərbi paltarla gedirlər, özlərini nümayiş etdirirlər, Azərbaycan cəmiyyətini qıcıqlandırırlar. Mən hər də onun tərəfləri deyirəm ki, Azərbaycan cəmiyyəti bir də gözlə belə bir əhval yaranır ki, vay, görürsünüz nə deyib, onlar oranın sahibidirlər. Yəni, saçını başını yolmaq o çıxış yolu deyil. Düşmən hərəkət edir. Düşmən bizə qarşı öz böyüyünü qoymağa çalışır, məqsədindən nail olmağa çalışır. Biz də çalışmalıyıq ki, həm onun bu hərəkətlərini zərərsizləşdirək, neytrallaşdırıq. Eyni zamanda elə addım ataq ki, onlar o cür özlərini göstərməkləri son qoysunlar və ağlaşma mərhələsi başlasın onlara ki, biz niyə bu səhvləri elədik? Niyə biz vaxtında Azərbaycanın verdiyi təhvillərə razılaşmadık ki, indi daha ağır vəziyyətə düşdük? Bax, onu biz yaxınlaşdırmalıyıq. Ona başlamalıyıq ki, Ermənistandakılar otursunlar, onların rəhbərləri artıq başlarını yolsunlar ki, Azərbaycan artıq hərəkətə keçirdi. Ona da bizim gücümüz var, eləyə bilərik onu. Dediyiniz o, məsələn, Xarici İşlər Naziri Azərbaycanda olmayan bir qurum kimi bir şeydir, yox bir qurumdur. Onların boş mənası, dişsiz bəyanatlarının heç bir mənası yoxdur. Aydın şəkildə görünür ki, Azərbaycanın Xarici İşlər Nazirliyi, Ermənistanın Xarici İşlər Nazirliyindən bütün parametrlərdən ucuzdur. Bu bir reallıqdır. Azərbaycan hakimiyyəti bu məsələ ilə bağlı düşünməlidir. Rəhbərliyin dəyişməlidir. Xarici İşlər Nazirliyinin rəhbərliyi yalandan hər dəmirdən çıxıb müsahibə verməyin özünü təmizə çıxartmaq çıxış yolu deyil. Aydın şəkildə göstərir ki, bu qurum özünün funksiyasını yerinə yetirə bilmir.